Hamıya salam. Bu günlər biz Homstidy quraşdıracağıq. Bunun üçün bizə lazım olacaq birinci növbədə git. Orda komandaları yazmağa, çünki git-dən biz klon eləyəcəyik. Burda slika var. Bu linki mən təsvir bölməsində bölüşəcəm. Windows. Məndə Windows-dur, amma mən Windows-u Windows seçirəm. Və yükləndikdən sonra install edə bilərsiz. Mən bunu indi eləməyəcəm, çünki məndə artıq bunlar hamısı quraşdırılıb ə növbəti keçirik biz ə, Laravel-in dokumentasiyasına. Ə, Laravel-in dokumentasiyasında biz ə, daxil olub sadəcə yazacağıq Homestead axtarış bölümündə Homestead yazırıq və ə, təkliflərdən seçirik, bizi yönləndirir Introduction tərəfinə. Ə uh, home stid da göstərir burada include software, yəni daxil olan uh, proqram təminatıdır bu. Siyahısıdır. Yəni gördüyünüz kimi burada composer də var, PHP növləri də var və Ubuntu-nda hətta 2 növü var. Və optional software var. Bunlar da əlavə yükləmək olar. Ə uh, növbəti gəlir bizdə installation and setup hansı ki bizə lazımdır. Bir ilk addımları nə etmək lazımdır? Deməli bizə lazım olacaq Valorant. Əla, buradan üstən basanda ə, mən kontrollu seçib üstə basıram. Növbətən, yəni yeni tabda mənim üçün açır. Burdan da yəni Valorantı yükləyib quraşdıra bilərsiz. Biz də Windows-u, yəni Windows seçirik. Əgər Valorant-a aid yenə də yəni sualınız olsa, yəni nəsa alınmasa, düzəltmək, quraşdırmaq şərh bölməsində yazın, mən əlavə video çəkərəm bu gün üçün. Baxaq sonra bizə nə lazımdır dokumentasiyadan. Dokumentasiya da göstərir ki, növbəti VirtualBox yükləməli. O digərləri də ona oxşar bir proqramdır, yəni dördündən birini yükləmək olar. VirtualBox-u burada Windows Host seçirik. Yenə yəni, bizə yükləmək üçün exe fayl yüklənir. Onu install eləyirik. Mən bunları əlbəttə çı eləmişdim, çünki bunlar artıq mən eləmişəm. Bunları bu tabları bağlayaq. Aa, sonra biz də gəlir, yəni aşağı aparaq, görəy nə göstərir bizdə. Install the Homestead Vagrant box. Deməli biz Vagrant box əlavə eləməliyik Laravel Homestead üçün. Yəni o özü lazım olan paketləri yüklüyüb bu box bizim üçün virtual maşın yaradacaq gələcəkdə. Eee, bunun üçün bu komandanı copy paste edirik bura, həmin o git eee quraşdırıldıqdan sonra ondan istifadə etmək üçün, yəni bu gördüyünüz pəncərə olacaq. Vaqrant box add Laravel Homestead edirik və gözləyirik. Burada bize 3 e, var 4 varyant verir. Bizde virtual box yüklemken yani bize de virtual box'u seçeceği 3. varyantı. Gel 3 yazak bura. Aa 3 yazıp enter'ı basırıq ve gözlüyoruz ki hamısı quraşdırılsın. Görsünüz burada yazılıb adding box, sonra yazılıb box downloading. Ə, yəni Laravelin istifadəsi üçün lazım olan paketlərin hamısını yükləyir. Növbəti biz görürük ki, burada yazılıb install link Homestead, yəni Homestead-i artıq yükləyib quraşdırmalıyıq. Bunun üçün burada olan linki ə, seçirik, kopyalırıq və Git Bash-da, yəni Git-də onu paste etməliyik. Mətləmən, eee, burada bir dənə folder yaradım, adını qoyum YouTube. Siz hansını istəsəz eləyə bilərsiniz. Yuxarıda görsəz site var idi, sites. Eee, həmin bu eee, folderin içində, YouTube folderin içində git bar yerləşdirirəm və ə, kopyaladığım linki bura qoyuram. Sadəcə burada əvvəldə ə, işarəni dəyişək. Mən istəyirəm elə bu folderin özündə home stid uclanın quraşdırılsın. Ona görə gördüyünüz kimi əvvəldəki işarələri yığışdırdım və enter bastım. Quraşdırıldı. Artıq indi biz ls yazsaq görəcəyik ki, bizim youtube folderının içində artıq home stid var və hətta bunu file explorer-danı da girib baxa bilərik. Ə, növbəti addımımız isə bizim olacaq. Deməli, gəlin Qayda olmaq dokumentasiyaya görə orada nə deyir? Dokumentasiyada deyir ki, uh, home state-dən master uh, masterdəyik biz ağacında, yəni git-dən istifadə edənlər başa düşəcək bunu. İndi biz home state-də keçdik, home state folderına və görürük ki, burada master göstərir. Biz isə release-ə keçməliyik. Ona görə git checkout release eləyirik. Yəni əgər bu videoya bax, təzə başlayanlar baxırsa və başa düşmürsə nə baş verir? Yəni bunu boş buraxmaqla bir dəfə edəcəyiniz bir şeydir. Gələndəfələrdə lazım olmayacaq. Git checkout release eləndə biz keçdik irəliyik. Yəni ə, artıq bura istifadəyə verilmiş versiyasından istifadə edəcək Home Studio. Burada aşağıda göstərir ki, biz init bat etməliyik Windows üçün və yuxarıda macOS üçün göstərir ki, baş init etməliyik sadəcə init.bat burada işləməyəcəyəm bunu göstərməyim sizə. Çünki biz gitdən istifadə edirik, o da Linux yönümlüdür. Ona görə biz indi bash init.sh seçib, kopyalayıb bura qoyuruq. Enter basırıq. Deməli görürük ki, quraşdırıldı artıq hamsidit. Init olundu baxırıq növbətə addım nə olmalıdır. Deməli, dokumentasiyaya görə yazıb ki, konfiqurasiyaları quraşdırmalıyıq və bu gördüyünüz konfiqurasiyalar bizim homstide yaml faylında quraşdırılacaq. Bunun üçün keçək 4sudo the folders property of the homstide yaml. Ha, bunun üçün keçək biz homstidə hara quraşdırmışdıqsa o foldera, yəni biz youtube folderin yaradıb onun daxilində homstide folderı var. Burada home stadiumu görürük. Bu, yəni ə, əsas home stadiumu faylıdır və bir dənsi də var resources folderının daxilində home stadiumu. Mən də ikisini də açacam. Yəni birinci o birsini açaq. Picpic proqram vasitəsilə o birsini açırıq. Ə, və burada standart ayarları görürsüz, konfiqurasiyanı görürsüz. Yuxarıda IP address-i 192.168.10.10. Aşağıda isə holders site bölməsi var. Ə, və database, əsas bizi maraqlandıran bu 4 bölüm olacaq. Gəlin o birisi Home Studio-nu da açaq. O bir Home Studio resources folder-ındadır, xatırladım sizə. Burada da deməli eyni qaydada bütün ayarlar yazılıb və sadəcə ə, biz buradan quraşdıracağıq. Bura məsləhətdir. Bunun üçün ə diskin yerini yazırıq. Harda bizdə ə, kod folder yerləşəcək. Gəng gedib bir dənə diskiyədə, YouTube diskiyədə bir dənə kod folder yaradaq. Bu kod folderının daxilində, yəni bütün layihələrimizi yerləşdirəcəyik ki, hamısı bir yerdə olsun. Hmm, deməli aşağıda bu map yazılan yerdə bizim ə, kompüterdə olan yeri göstəririk və virtual maşında harda yerləşəcəyini onu göstəririk. Yəni ə, ikisinin də kod olması vacibdir, amma belə daha rahat olur. Aşağıda site bölümündən map yazılan yerə domaini domaini qeyd edirik. Yəni site.local, site.test yazmaq olar. Və to yerində isə hansı foldərə aid olacaq həmin domaini onu gətirəyirik. Burda yəni saytın adını, yəni, folderi bu kod/sayt yazılan yer folderin adı necə olacaqsa elə yazılmalıdır. Forgot necə yazırsız? Database də necə yazırsaz, eləsi yaradılacaq. Yəni saytın database-i, site db, məsələn nə istəsəz yaza bilərsiniz. Demək bu üç parametri quraşdırdıqdan sonra bu bizə PHPStorm da avtomatik save olur. Mən burdakı yəni, Home Studio ilə heç nə eləmədim yalnız resource faylında olan yamalı quraşdırdım və indi bu save olmalıdır. Əgər başqa bir redaktorda iləsəs mütləq buna fikir verin, amma sırf PechPechton bunu avtomatik save eləyir. Və bizim indi hal-hazırda ayarlar demək olar ki, quraşdırılıb. Gəlin gedək host faylını quraşdıraq. Windows demə, Windowsun özündə host var, orada quraşdırmalıyıq. Bunun üçün disk C-yə keçirək. Buradan Windows folderına keçirik və burada System32 folder olmalıdır. Bundan sonra da driver saxtarmalıyıq. Demək bu 3 addımı keçdikdən sonra drivers bölməsində ETC var. ETC-yə daxil olub biz host faylını görə bilərik. Notepad yüklə bilərsiz bunu daha rahat istifadə etmək üçün. Edit with Notepad eləyirik. Notepad açılır, avtomatik orada siz edit eləyə bilirsiz. Mən sadəcə bu nə istəsəsiniz yaza bilərsiniz. Sadəcə IP adres və domenin adını yazmalısınız. Yəni site.local. Amma mən qruplaşdırmaq üçün, sonra çaşmaması üçün belə bir komment qoyuram. İndi YouTube yazıram, çünki YouTube-u son edirəm bunu və 192.168.10.10 IP adresimizi qeyd edib, həmin IP adresin domenini də bizim site.local olmalı. Eee, deməli mən qırağda şərh kimi qeyd edirəm özümə ki, bu hansı hansı cür saytlara aidddir? Proyekt yönümlüdür, sadə saytlara aidddir. Çünki biz ind Laravel-i quraşdırmayacağıq, sadəcə index.php yaradacağıq. Mütləq fikir verin ki, bu file hosts faylı yaddaşda saxlansın. Yəni qırmızı ilə yedənsə deməli save eləməmişik. Control S'i basandan sonra save olunur, amma ortada sizdə admin icazəsini istəyə bilər. Onu da icazəni də verdikdən sonra mütləq yoxdur ki, dördən də save olundu. Ondan sonra gəlin deməli save elədik. Ayarları quraşdırdıq, konfiqurasiyanı quraşdırdıq və bu həmin saytdır ki, hansıçı orta ilə edəmişik. Əlbəttə biz YouTube folderında code folderına daxil olub orada ə, saytımızın folderini yaratmalıyıq. Bunun adı proyektdə ayrı uyğun olaraq sayt qoyuruq. Config dəyilə qeyd eləmişik ona görə. Və burada bir dənə index.php yarada bilərik ki, hər hansı bir məlumatı bizə göstərsin və görək ki, hər şey düzgün quraşdırılıb. Index.php yazırıq. Ə, yes edirik. Gəl nə ilə bunu da PHPStorm vasitəsilə açaq. Open with IDE və PHPStorm seçəcəyəm. PHPStorm-da artıq index faylımız açılıb. Bunun üçün biz əvvəldə ə, deməli ə, burada echo gedəcək, amma əvvəldən PHP-nin açılır skriptin qeyd edirik. Sonra echo test yazaq. Test nöqtə vergül qoymayı unutmayaq. Və artıq bizdə demək olar ki, hazırdır. Bütün ayarları quraşdırdıqdan sonra bizdə ancaq sonuncu addımlar qalır. Sonuncu addımlarda deməli biz vagrant up yazmalıyıq. Vagrant up Valorant app bizim virtual maşını yaradıb və serveri işə salacaq. Ona görə biz Valorant app edirik. E, amma Valorant app-dan qabaq bir də nə yəni elə göstərim. Deməli Valorant app-də enter basırıq və gözləyirik ki, e, ümiyyətlə bu, yəni virtual maşın quraşdırılsın, yaradılsın. Mən sadəcə bir də istə məqamları demək istirdim. Videonu bir neçə dəfə yazdım və sorudan yadıma düşdü. Deməli mən burada qeyd edirəm disk E ye, YouTube kod. Və deməkdir ki, siz də disk yəni, E edərsiz, yəni E diskin edərsiz. İstənilən bir diskdə edə bilərsiniz, hətta C diskinə də edə bilərsiniz. Yəni hard istəsənsiz orada yerləşdirə bilərsiniz. Sadəcə mən də disk e, e seçmişəm, yəni istəyirəm orada yerləşsin, ona görə orada E olur. Və folderin də adı YouTube olaraq, yəni siz də nə istəsəz yaza bilərsiniz. Ha, hə, bir də ə, bir məqamı nəzərinizə çatdırım. Fikir versəz, bax bu resources homestay yamıldı. Burada sadəcə homestay yamıldı. Yəni mən əvvəldə demişdim ki, biz resources-da olan homestay-i açırıq. Demə, əvvəldə demişdim ki, bu YouTube foldernə homestay-ə daxil olanda, əvvəldə demişdim ki, bax burada da yamıl var və resourcesun daxilində də yamı var. Deməli biz bütün dəyişiklikləri buradan edəcəyik. Yəni bu aliasdan, məsəl üçün, dəyişmək istəyirsinizsə buradan dəyişirsiniz və bunu da buradan dəyişirsiniz. Çünki bu bizə növbəti saytları yaradanda 100% lazım olacaq. Bizim bu faylımızın əsasən yəni resourcesda olan host.did faylımızı əsasən deməli burdakı host.did yamı faylı yığılır. İndi hal-hazırda, yəni yadda saxlayım, burada görürsüz Homestead testdir və burada da belə bir ayarlardır. İndi biz Valorant up elədik. İndi gedir hələ də. Burada fikir versəz, harda yazılmalıdır? Yəni bir dənə onu tapaq. Görürsüz, yazılıb creating site homestead.test. Yəni biz əslində öz ayarlarımızı vermişik sadəcə bu bizim ə, ə, əsas home.txt faylımızdan oxuyur məlumatı. Yəni burdan oxuyur məlumatı. Biz isə burada quraşdırırıq. Əgər biz bunu dəyişməsək, növbəti saytlar əlavə edəndə bunlar hamısı silinəcək, təzədən yazılacaq. Bu hər dəfə təzədən yazılır. Yəni indi biz misal üçün yoxlasaq, yəni belə deyə yoxlasaq, burada site local yoxsa no input file specified yazacaq ə ona görə biz nə ilə mələyik? Deməli biz ə, ümumiyyətlə yeni sayt əlavə edəndə də hər dəfə gəlir bu init batı bir dəfə, iki dəfə belə klikləyəcəyik. Burada yazılacaq ki, override homestead.yaml. Biz buradan edəcəyik yes. Sonra təzədən deyə author sah onu da yes edirik və alias on deyəcəyik. Yes Bütün hansını yes elədikdən sonra biz Vagrant app-ı artıq eləmişiksə Ya Valorant AP-ı eləməmişdən qabaq onu eləmək lazımdır. Ya da Valorant AP-ı eləmişisə, o zaman biz nə edirik? Biz ə, yazırıq Valorant reload çıxır, provision. Am bunu yazırıq ki, bu təzədən ayarları oxusun və təzədən düzəlsin. Əlbəttə biz o, o dəyişiklikləri etdikdən sonra home.yaml baxın. Deməli bu faylda ha artıq dəyişdi. Artıq dəyişdi və artıq bizim ə, saytımızı göstərəcək. Yox, bu elə deyil. Cüzdün bir anda baxım yox başındadır. Hə, biz init bat elədik, ona görə. Bax bu indi override elədik, burada dəyişdi. Amma bizim ə, virtual maşın hələ onu görmür. Yəni virtual maşında hələ də köhnə məlumatlardır. Biz burada reload provision yazırıq ki, ə, bu məlumatları yeniləsin, konfiqurasiyaları yenilə, yeniləsin. Artıq indi yaradanda bu fayla əsasən bu məlumatları götürəcək. E, deməli mən keçirəm gitə və enteri basıram. Artıq deməli işə düşdü. İndi yeniləyəcək məlumatdır. Artıq create burada yazıldığı kimi creating e, site homesd test yazılmayacaq. Artıq bizim e, site.local yazılacaq. Yəni buna diqqət edin. Əsas odur ki, başa düşməyiniz. Əgər sual yarandısa, yenə də şərh bölməsində yazın, çünki bunu başa düşmək başa düşdükdən sonra etmək daha rahatdır. Bir dəfə videoya baxmısınızsa, e, baxıb sonra özünüz təcrübə kimi eləmək istəsaz, rahat olacaq. Məncə heç bir çətin bir problem olmayacaq. Əsas e, nə ilədiyinizi bilməkdir. A, və biz gələcəkdə məsəl üçün bura yeni sayt əlavə edəndə Yeni sayt misal üçün götürürük, təzə sayt əlavə edirik, adını qoyuruq ki, ikinci sayt. A, burada adını qoyuruq, misal üçün başqa bir şey, ikinci sayt folderi. Yəni bu valid de də eyni olsun, başqa bir şey də ola bilər, misal üçün TMP də ola bilər. Əsas odur ki, burada nə yazırsınızsa, həmin onu kod folderında, yəni bizim kod folderimizdə yaradacaq. Yəni biz indi orada tempo yazdıq. Deməli burada new folder temp edəcək. Yəni məsəl üçün Laravel layihəsi yaradırsınız. Laravel layihətin adını qoyumsunuz blog. Deməli e, burada nə yazasınız? Deməli home state faylında burada yazasınız blog. Ümumiyyətlə Laraveli istifadə edənlər bilir ki, orada publicə müraciət etmək lazımdır. Ona görə blog public yazmaq lazımdır ki, Laravel saytı işləsib. Mən bu, bu videoda əlbəttə ki, Laravel ilə quraşdırmadım. Çünki Laravel ilə quraşdırma videosu ayrıca var. Hə biz hal-hazırda görək. Hə artıq yükləndi, yeniləndi və görürsüz. Bax burada yazılıb ki, creating site site local. Artıq bizim saytımız işləməlidir. Yəni indi biz test yazmışdıq ora. Bizə test göstərməlidir. Bəli, buyurun, test göstərdi. Məncə videonu bitirməyə vaxtı gəlir, çünki video biraz uzun alındı. Ümumiyyətlə fikrinizi bilmək istərdim. Bu cür Uzun videolar sizə maraqlıdır, yoxsa qısa-qısa videolar olsun? Mən məsəl üçün növbəti video kimi ola bilər ki, yazım -hə, yeni saytı necə əlavə eləmək olar? O daha qısa alınacaq, çünki bütün prosesi burada izah elədim və hər şey burada izah eləmişəm. Hmm, -hə, amma yenə də siz yazardız -hə, daha çox -hə, bu videonu məsəl üçün iki yerə də bölüb qoymalardı. Birinci hissə və ikinci hissə. Mən özüm başlayanda, yəni belə bir videolara baxanda, xoşuma gəlirdi ki, tam bütöv video olsun. Yəni başdan ayağa qədər bütün prosesi eləyək və nəticəni görüm. Ona görə birinci, ikinci hissə olanda o qədər də xoşuma gəlmirdi. İndi siz də baxın, deyin, əgər necə bəyənirsinizsə, ona uyğun, ə, çoxluğa uyğun əlbəttə ki, eləyəlik. Hal-hazırda mən bucür bəyənirəm, ona görə hələ ki bucür eləyəcəm. Diqqətiniz üçün çox sağ olun. Kanala abunə olun. Kanalı, düşünürəm ki, reklam eləmirəm və sırf bu sahənin bu sahənin marağında olanlar qoşulsun kanala. Kanalda kanaldan, kanaldan əlavə Facebook səhifəmiz var və Facebook səhifəsində aşağıda linklə təsvir bölməsində göstərəcəm. Diqqətiniz üçün çox sağ olun. Fikirlərinizi bildirin. Sağ olun.